Naxçıvan Muxtar Respublikası Daxili İşlər Naziri vəzifəsindən azad olunub. Manset Az'ın əldə etdiyi məlumata görə, Naxçıvan Muxtar Respublikası Ali Məclisin sədri Vasif Talıbovun imzaladığı müvafiq sərəncamla Daxili İşlər Naziri Polis General-Leytenantı Fazil Ələkbərov tutduğu vəzifəsindən azad olunub. Qeyd edək ki, bir neçə gün bundan əvvəl Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirinin müavini Polis General-Mayoru Səbuhi Novruzov da vəzifəsindən azad olunaraq Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsinin sədr müavini vəzifəsinə təyin edilmişdi.